Neyse gündür burada kalırsınız siz? 4 gündür buradasınız. Qadın az yaşlı uşağı ilə sanitar qovşaqda yaşayır. Abşeron rayonundan olan görüntülər sosial şəbəkələrdə yayılıb. Azərbaycan xanımının yaşadığı durum. Həmin görüntü məhz bu ünvanda çəkilib. Bəli, həmin qadın öz körpəsi ilə burada yaşayırmış. Onun əşyaları isə ayaqyolunun digər küncündə yığılıb saxlanılıb. Bu xanım uşağı ilə burada yaşayırmış. Buradır mı? Bəli, bəli, buradır. Baxa bilərik. Bəli, burada yerdə sərsəmən gəldi, döşək sərilmişdi. Burada? Bəli, betonun üstündə döşək sərilmişdi. Bir uşağı ilə burada yerdə yatırdı. Ağrısa bir 3-4 gün olar. Gəldim, gördüm ki, burada deyib, qıfılı da qırıblar, yəni. Gəlib giriblər buraya, yəni yaşamaq üçün. Anar onun yoldaşı saxladığı, belə. Anar qaldığını görməmişəm ki, heç yerdə işləmirdi. Burada arxada kafedə cəmaat ona köməkli eləyirdi. Cəllabatlar ona yemək sad verdilər, kafedən gətirirdilər. Qadın da işgə düşkün olduğu yerə bir görə biraz yola getmirdilər. Həm də davadalar saat oyan beni bunun ikisinin arasında gedirdi hər gün. Çəkiliş apararkən məlum oldu ki, sanitar qovşaqda yaşayan qadın əslən Ağdaş rayonundan olan İradə Yusifovadır. Məlum video görüntü sosial şəbəkələrdə yayılan kimi, özünü həyat yoldaşı kimi təqdim edən Anar Yusifov səhər saatlarında gəlib onu aparıb. Dedim ki, Anar, bəs uşağa yazığın gəlsin, o gəlinə yazığın gəlsin, bəs niyə belədir? Dedi, valla Şahin pulum yoxdur, kvartira pulum yoxdur, ona görə. Çəkiliş vaxtı Anar Yusifovla da telefon əlaqəsi yaratdıq. O, məndən ailəli bir dənə uşağımız var. Tostik bir gecə evdən çıxmışdıq, maaşımızı alamamışdıq qardaş. İşte, yani bir gün almışıq maaşımızı. Bəli. Biz Sungayt'da yaşayacaq bir gündən sonra. Yani, neçə evdə onun qonşuda bir gün məndən ailəli adamım. Bir o dostumuzun yeri yine bir gecə beşimizi orada yığa. Məndən gəlib. O, mən özüm də orada qalmışım. Bazar adamlar çəkdi. O, mən dedim çəkmin, çəkmin dedi çəkdilər ola. İndi hara aparmışsınız İradə xanımı? İndi ev tutmuşam, Ceyran Batan'da tutmuşam, Ceyran Batan'da. Bir gün akşam da pulumu ödeyeceğim, indi işleyem. Akşam üstüne gel, hemen yerine veşi göstereceğim, veşi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyindən bildirilib ki, məsələ artıq onların nəzarətindədir. Nəticələrlə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Soyuq havada körpəsindən burada qalır, az susuz.